Don Baskalini sizin şairiniz. Çok. Bırakın gelsin. Bırakın gelsin. Salam Donbas Kalini, biz Törende Events olarak sizi Fevral'ın 17'si Heydar Aliyev Sarayı'nda baş tutacak konsertimize davet etmek istedik. Konsertte dirijör Mustafa Mehman Darrov rehberliğiyle 90'dan çok peşekar musikçiler ibaret Törende Orkestri'nin en meşhur Hollywood filmlerinden orijinal soundtrackler ifa edecekler. Ne? Orkestr? Mən elə bilirdim sən tək kontrabasta. Don Baha Baskalini gələcək bu konsertə. Əziz dostlar, mən də şəxsən bu konsertdə iştirak eləyəcəm. Və sizləri böyük məmnuniyyətlə, bu unudulmaz hisslərlə dolu konsertə dəvət edirəm. Mustafa, Allah'a emanet.